Salam, xoş gördük əziz izləyicilər. Bugünkü video icmalımız Samsung Galaxy S3 mini modelinə həsr olunub. Super AMOLED ekranı və dizayn cəhətdən eyni S3 telefonunu xatırladır. Adından da göründüyü kimi S3 mini, yəni S3 telefonunun bir qədər yığcam formasıdır. Prosesoru 2 nüvəli 1 GHz-dir. Əməliyyat sistemi Android 4B Jilbab ilə quraşdırılıb. Sensoruna baxın, çox sürətli və həssasdır. Ekran donmur, tutulmur. Sensor sürəti hər nə qədər proqram çox olsa da ilişmir. Galaxy S3 mini-də S3-dən fərqli olaraq ön kamera 0.3 megapiksel, arxa kamera deməli 5 megapikseldir. Kameranın alt və yan hissələrində işıqlandırıcı və dinamik yerləşir. Texniki parametrlərinə gəlin baxaq. Batareya tutumu 1500 mAh. Nömrə yeri mikrosim deyil. Müsbət bir xüsusiyyətdir. Bu deməli nömrə kəsdirməyə bizə ehtiyac yoxdur. 8 GB daxili yaddaşı olsa da kart yeri var gördüyünüz kimi. Və bu qalaqram Azərbaycanda Samsung telefonlarının rəsmi distribütörü olan İnteqral şirkətinə məxsusdur. Bayaq da qeyd etdiyim kimi 5 megapiksel kamera əla çəkiliş təqdim edir. Çəkək və baxaq. Şəkili belə deyim də yaxınlaşdırdıqda şəkilin keyfiyyəti qətiyyən itmir. Ümumiyyətlə arxada İnteqral Plus yazısı da Super AMOLED ekranda çox gözəl bir görüntü təqdim edir. Digər xüsusiyyətlərinə nəzər salaq, widgetlər, proqramlar zavod tərəfindən əvvəlcədən yerləşdirilib və biz Play Market-də akkaunt yaratmaqla proqram və müxtəlif oyunları menüyə yükləyə bilərik. Galaxy S3 mini-də 1 GB RAM quraşdırılıb. Orta düyməni sıxıb saxlamaqla RAM-ı gün ərzində ən azından bir dəfə təmizləmək lazımdır ki, telefon donmasın, tutulmasın. Həmçinin bunu etməklə telefon batareya ömründə uzatmış oluruq. S3 mini ən son qrafikalı oyunların demək olar ki, hamısını dəstəkləyir. Nümunəyə baxaq və telefonu tərs tutmuşdum. Gördüyümüz kimi Galaxy telefonlarının ən məşhur və ən sevilən oyunlarından olan Racing Thunder oyunu Galaxy S3 mini-də heç bir baniyələr olmadan açılır, işlədir. Telefonu sağa-sola əyməklə maşını idarə edirik. Düzdür, mənim sürücülük vəsiqəm olmadığı üçün sürməkdə çətinlik çəkirəm. Amma zamanla öyrənmək olar maşın sürməyi. Galaxy S3 mini zərbədən, xarici təsirlərdən qorumaq üçün müxtəlif kabralar da nəzərdə tutulub. Gördüyümüz bu kabra S3 mini üçün, yəni sırf nəzərdə tutulub, telefonun həm arxa hissəsini, həm ön hissəsini qoruyur. Gəlin taxaq və baxaq. Öncəliklə bunu qeyd edim ki, istifadə qaydası çox rahatdır. Açılıb bağlamaqda çətinlik yaranmır. Bir şey də qeyd edim ki, bu kabranı və S3 mini üçün başqa aksesuarları İnteqral Plus mağazalar şəbəkəsinə yaxınlaşıb əldə edə bilərsiniz. S3 mini haqqında bu qədər. Video cümalı sizlər üçün İnteqral Plus mağazalar şəbəkəsi təqdim etdi. Sağ olun.